Salam, hər vaxtınız xeyir olsun, dəyərli həmkarlar. Bizim bugünkü mövzumuz tənqidi və yaradıcı təfəkkürlə bağlı olacaqdır. Bundan əvvəlki mövzuları da izləmək üçün YouTube kanalımıza daxil olub, videoları, video dəstləri izləyə bilərsiniz. Və bundan sonra yükləyəcəyimiz video dəstləri izləmək üçün isə kanala abunə ola bilərsiniz və anında həmin videolara baxıb izləyə bilərsiniz. Tənqidi təfəkkür, qiymətləndirmə, öz münasibətinin bildirilməsi, müxtəlif nöqteyi nəzərdən məsələyə baxılması və s. Bunlar hamısı tənqidi düşüncə ilə bağlıdır. Ümumiyyətlə, tənqidi düşüncə Bloom taksonomiyasının dəyərləndirmə səviyyəsi ilə bağlıdır və burada hər hansı bir məsələyə münasibət bildirmək, öz baxış nöqtəsindən qiymətləndirməz, öz fikrini əsaslandıra bilmək, verilmiş hər hansı qərarın həm müsbət, həm də mənfi tərəfini görə bilmək, düzü səhvdən ayıra bilmək və s. kimi bacarıqlar tənqidi təfəkkürə əsaslanır. Ümumiyyətlə, tənqidi təfəkkür ilə tənqid etməyi qarışdırmaq olmaz. Tənqidi təfəkkür hər hansı bir şeyin yalnız mənfi cəhətini yox, hər bir şeyin mənfi və müsbət cəhətini düzgün müəyyən etmək, hər hansı bir prosesi, hər hansı bir hadisəyə münasibət bildirən zaman subyektiv yox, obyektiv şəkildə münasibət bildirməkdən söhbət gedir. Yəni ki, tənqid təfəkkürə malik olan insanlar hər bir prosesə obyektiv şəkildə qiymət verə bilir, hər bir prosesin hadisənin müsbət və mənfi cəhətini müəyyən etməyi bacarır. Açar sözlərinə qiymətləndir, meyyarlar müəyyən et, meyyar cədvəli tərtib et, səhvlərini tap, faktları uydurmadan seçib ayır, mübahisəli məqamları aşkar et, tənqidi yanaş, düzgün olanı seç, ən mühim predmeti aşkar et, əhmiyyətini sübut et, öz ideyanı əsaslandır, ən səmərəli yolu tap, məsləhət ver və s. Bunlar hamısı tənqid təfəkkürlə bağlı olan prosesdir. Biz öz fikrimizi də əsaslandıran zaman əlbəttə ki, hər hansı bir faktlardan istifadə edirik ki, bu da tənqid təfəkkürlə bağlı olan bir prosesdir. Ümumiyyətlə, tənqidi təfəkkür bütün proses və hadisələrə düzgün baxmaq, obyektiv qiymətləndirməkdən söhbət gedir. Tənqidi düşüncəyə malik olan insan ideyalar, fikirlər arasında məntiqi əlaqəni anlayır. Bəzən müəllimlər çaşır, bu elə bilir ki, məntiqi təfəkkürə aiddir, amma İdeyalar fikirlər arasındakı məntiqi əlaqəni qurur yazsa, bəli, bu məntiqi təfəkkürə aiddir. Amma ideyalar fikirlər arasındakı məntiqi əlaqəni anlamaq əlbəttə ki, tənqid təfəkkürə aid olacaq. Arqumentləri müəyyənləşdirə, dəyərləndirə bilir. Əsaslandırma zamanı uyğunsuzluqları və yanlış anlamaları aşkar edə bilir. Problemi sistemli şəkildə həll edə bilir. Fikrini əsaslandıran zaman dəlillərdən düzgün və qərəzsiz şəkildə istifadə edir. Yəni, o, hər hansı bir dəlillər varsa, ondan öz xeyrinə yox, həmişə düzgün və qərəzsiz obyektiv şəkildə istifadə edir. Məntiqi cəhətdən əsaslı və əsassız fikirləri bir-birindən ayıra bilir. Yəni, söylənilən fikirlərin düzgün və yaxud yanlış olduğunu ayıra bilir. Kifayət qədər sübutu olmayanda mühakimə aparmır. Yəni, bəzi insanlar var ki, onların sübutu oldu-olmadı, əlində faktiki tutarlı sübutları oldu-olmadı, müzakirələrə, mühakimələrə qoşulur. Lakin, tənqid təfəkkürə malik olan insan hər hansı bir mühakiməyə qoşulan zaman əlində kifayət qədər sübut əldə edir. Əgər sübutu olmadıqda mühakimələrə qoşulmur. Digər insanın fikrinə diqqətlə qulaq asırlar. Qazanmaqla haqlı olmaq arasında fərqi görə bilirlər. Bəli, yəni qazanmaq başqa bir anlayışdır, haqlı olmaq başqa bir anlayışdır. Yəni, qazanan insan həmişə haqlıdır deyə bilmərik. Amma tənqidi təfəkkürə malik olan insan həmişə qazanmağın haqlı olmaqdan daha üstün olduğunu, üzr istəyirəm, haqlı olmağın qazanmaqdan daha üstün olduğunu bilir. Yəni ki, hər hansı bir belə deyə, müzakirələr zamanı qazanmaq üçün yanlış faktlar istifadə etmir. Daha sonra öz fikrinin yanlış ola biləcəyi, fikirlərində qərəzliliyə yol verə biləcəyi, ola bilsin ki, şəxsi seçimlərini dəlillərdən üstün tutduğunu qəbul edir.
Daha sonra tənqid düşüncəyə malik olan şəxs bildiklərindən doğru nəticə çıxarmağı bacaran, problemin həlli üçün əldə olan informasiyadan doğru istifadə edə bilən şəxsdir. Tənqidi düşüncə ilə bağlı xeyli araşdırmalara sahib Amerikalı mütəxəssis Robert Ennis də tənqidi təfəkkürdə olan insanların müəyyən xüsusiyyətlərini müəyyən etmişdir. Onun fikrincə bu cür insanlar ilk öncə açıq fikirli olurlar, dəlillərə əsaslanaraq öz mövqelərini formalaşdırırlar və dəyərləndirirlər. Bayaq qeyd etdiyimiz kimi, əsl tənqidi təfəkkürə malik olan insan dəlillərə əsaslanır, əlində kifayət qədər dəlil olmadıqda mühakiməyə qoşulmur. Situasiyanı bütünlüklə nəzərə alırlar, informasiya axtarışında olurlar. Yəni ki, əgər bilir ki, mən hər hansı bir mövzunu, hər hansı bir məsələni müzakirə edəcəmsə, əvvəldən həmin məsələ haqqında çoxlu informasiya toplayır ki, müzakirələrdə aktiv iştirak edə bilsin. İnformasiyada dəqiqliyə baxırlar. Yəni, hər əldə etdiyi informasiyanın düzgün olduğunu yəni söyləmirlər, ola bilər ki, yanlış olar, bunu qəbul edirlər. Ona görə də informasiyanın dəqiqliyinə baxırlar. Hər hansı bir məsələdə səbəbləri axtarırlar, etibarlı mənbələrdən istifadə edirlər. Yəni, hər mənbəni onlar etibarlı mənbə kimi qəbul etmir, özlərinin daha dəqiq etibarlı bildiyi mənbələrdən istifadə edirlər. Şagirdlərdə tənqidi təfəkkürü inkişaf etdirmək üçün müəyyən bu verilən prosesləri həyata keçirmək olar. Bu, Time vəsaitində müəllimlərə dəstək üçün verilmiş üsullardır. Lakin, müəllim, yəni özü də şagirdlərdə tənqid təfəkkürü inkişaf etdirmək üçün başqa strategiyalardan da istifadə edə bilər. Fikir yoxsa fak. Yəni, biz lövhədə hər hansı bir məlumatlar yaza bilərik. Bunun şagirdlərə soruşa bilərik ki, uşaqlar, bunların hamısı fikirdir, hansısa faktdır. Əlbəttə ki, faktın sübuta ehtiyacı yoxdur. Bu, təsdiqlənmiş, sübut olunmuş bir prosesdir. Fikir isə yəni şəxsi söylənilmiş fikirdir. Bu fikir obyektiv də ola bilər, subyektiv də ola bilər. Ona görə lövhədə biz hər hansı bir anlayışlar qeyd edə bilərik və uşaqlara deyə bilərik ki, seçin hansı faktlara aiddir, hansı fikirlərə aiddir. Məsələn, yer kürə formasındadır. Bunu qeyd etsək, əlbəttə ki, uşaqlar bunu fakta seçəcək. Və yaxud da mən fikir söyləyirəm ki, koronavirus 2021-ci ilin sonunda bitəcək. Məsələn, bu isə fikirdir. Yəni, hər hansı bir faktlığı yoxdur. Sadəcə bu mənim şəxsi fikrimə əsaslanır. Və bu cür ifadələr lövhədə qeyd edərək, şagirdlərin bunların hansı faktlara, hansı isə fikirlərə aid olduğunu müəyyən edəcəklər ki, bu da şagirdlərdə tənqid təfəkkürü formalaşdıracaq. Daha sonra isə yad planetlər üçün səyahət turu. Yəni ki, şagirdlərə deyə bilərik ki, əgər siz yad planetliyinlə qarşılaşsanız, o sizə suallar versə, siz onun suallarına necə cavablar verərsiniz? Və yaxud da siz yad planetliyinlə qarşılaşsanız, siz ona hansı sualları yəni, ünvanlayarsınız? Yəni, bu tipli tapşırıqlar verməklə şagirdlərdə tənqid təfəkkürü inkişaf etdirmək olar. Və yaxud da hər hansı bir məsələ verə bilərik şagirdlərə, yəni hər hansı bir müzakirə verə bilərik, şagirdləri müzakirəyə cəlb edə bilərik, onlara hər hansı bir tapşırıqlar verə bilərik. Hansı yolu seçəcəklərini onlardan soruşarıq ki və elə yollar olmalıdır ki, bu şagirdi düşünməyə, tənqidi cəhətdən daha düzgün yolu seçməyə yönətsin. Daha sonra nə baş verərdi, yəni nə baş verərdi isə şagirdlərə deyə bilər ki, məsələn, əgər günəş çıxmasaydı nə baş verərdi və yaxud da əgər gecə və gündüz növbələşməsəydi nə baş verərdi və s. Bu kimi tapşırıqlar verərək şagirdin tənqidi düşüncəsini inkişaf etdirmək olar. Daha sonra qaydalar. Qaydalar isə belədir ki, biz uşaqlara deyə bilərik ki, bütün insanların riayət edəcəyi siz hansı qaydaları müəyyən edə bilərsiniz. Bu da şagirdə tənqid təfəkkürünü inkişaf etdirə bilər. Seçim etmək isə, yəni yenə də lövhədə hər hansı bir məlumatlar qeyd edərək, bunların, belə deyək də, onların, belə deyək də, ehtiyacları yoxsa istəkləri olduqlarını tapmalarını soruşa bilərik. Məsələn, biz uşaqlara deyə bilərik ki, əgər bizim telefonumuz yoxdursa, biz gedib telefon alırıq. Bu bizim seçimimizdir, yoxsa belə daha doğrusu ehtiyacımızdır, yoxsa istəyimiz. Şagird müəyyən edəcək ki, əlbəttə ki, telefonumuz yoxdursa, deməli bu bizim ehtiyacımızdır alırıq.
Və yaxud da deyə bilər ki, bizim telefonumuz var, gedib ikinci bir telefonumuzu alırıq. Bu bizim ehtiyacımızdır, yoxsa istəyimiz? Yəni, şagird müəyyən edəcək ki, əlbəttə ki, bu bizim ehtiyacımız yox, istəyimizdir. Çünki əgər bir şey varsa, onun ikincisini alacaqsa, bu bizim ehtiyacımız ola bilməz. Bu bizim əlbəttə ki, istəyimizdir. Bu cür tapşırıqlar həm şagirddə belə deyək, şəxsiyyət kimi formalaşmasına müsbət rol oynayır, həm də ki, şagirdlərdə tənqid təfəkkürü inkişaf etdirir. Daha sonra gəlir yaradıcı təfəkkür. Təxəyyülün köməyi ilə yeni ideyaların, modellərin, sxemlərin, qaydaların və s. yaradılmasıdır. Keçmiş qavrayış materiallarının yenidən işlənməsi sayəsində yeni surətlərin yaradılmasından ibarət olan psixi prosesə təxəyyül deyilir. Yaradıcı təfəkkür isə yenisini yaratmaq, ixtiralar etmək, hər hansı bir situasiyanın nəticələrlə bağlı proqnoz verə bilmək, əşyalar üzərində dəyişiklik etməklə yenisini quraşdırmaq və s. kimi bacarıqlara əsaslanır. Yaradıcı təfəkkür Bloom taksonomiyasını yaratmaq mərhələsi ilə bağlıdır. İlk öncə bunu qeyd edəyək. Yaradıcı təfəkkür şagirdin beynində nəsə yeni bir idealar, yeni bir fikirlər yaratması və yaxud da onu tətbiq edərək, belə deyək, yeni nələrsə yaratmasıdır. Olmayan bir şeyi var etməsi. Belə deyək, bu yaradıcı təfəkkürlə bağlıdır. Məsələn, müəllim şagirdlərdə yaradıcı təfəkkürü formalaşdırmaq üçün onlara hər hansı bir layihə hazırlamağı verə bilər. Və yaxud da şagirdlərə belə deyək də onların məsələsin olmayan bir şeyi yaratmağı tapşıra bilər də. Məsələn, şagirdlərə deyə bilər ki, gedin hər hansı bir mövzuya aid video kadrlar hazırlayın və yaxud da prezentasiyalar hazırlayın və s. Və biz şagirdlərə açıq tipli suallar verməklə də onlarda yaradıcı təfəkkürü inkişaf etdirə bilərik. Və bunun açar sözlərinə uydur, tərtib et, ixtira et, yarat, başqa obyektə döndər, yeni tətbiq üsulunu tap, yenidən tərtib et, öz şəxsi izahını ver və s. Yaradıcı təfəkkür bir problemə və onun həlli yollarına fərqli perspektivlərdən baxmaq, ənənəvi təlim üsulundan qaçmaq, bir növ çərçivədən kənar düşünməkdir. Yəni ki, artıq burada ənənəvi fikirdən şagird uzaqlaşır, qarşısına hər hansı bir problemlər çıxanda onun müxtəlif həlli yollarını müəyyən etməyi bacarır. Yəni, bu cür tapşırıqlar şagirdlərdə yaradıcı təfəkkürü inkişaf etdirir. Yəni, edirəm, yaradıcı təfəkkürü inkişaf etdirmək üçün şagirdlərə əsasən düşündürücü, açıq tipli tapşırıqlar vermək daha məqsədə uyğundur. İndi, yaradıcı təfəkküründə müəyyən bir xüsusiyyətləri vardır. İlk öncə onlara baxaq. Birinci, fikir yığınını qiymətləndirmədən ayrı tutmaq. Burada həm konvergent düşünmə, həm də divergent düşünmə mövcuddur. İlk öncə konvergent düşünməyə baxaq. Deməli, konvergent düşünmə, sualın bir düzgün cavabı, problemin bir mümkün həlli yolu vardır. Yəni ki, qarşısına hər hansı bir problemlər çıxanda, o, onun bir düzgün cavabının və bir mümkün həlli yolu olduğunu düşünür. Konvergent düşüncə bildirir ki, indiyə kimi istifadə olunmuş yollar düzgün yollar, yəni ki, ənənəvi yolları qəbul edir. Konvergent düşüncələr əlavə fikir tapmaqda əziyyət çəkirlər. Yenə deyirəm, onların qarşısına hər hansı bir problemlər çıxdı da, onu həll edən zaman ənənəvi yolları əratırlar. Yəni, özlərindən o problemi həll etmək üçün yeni üsullar, yeni qaydalar axtarmalılar. Tez nəticəyə gəlmək qabiliyyəti yüksəkdir. Yəni, problem qarşısına çıxanda elə ənənəvi yolu tez həyata keçirir, ona görə tez nəticəyə gəlmək qabiliyyəti yüksəkdir. İdeya və fikirləri qiymətləndirərək seçməyi bacarırlar. Daha sonra gəlir divergent düşüncə. Divergent düşüncə isə konvergent düşüncənin əksinə olaraq hər hansı bir problemlər çıxan zaman onu həll etmək üçün çoxlu perspektivlər, çoxlu mümkün yolları axtarırlar. Divergent düşüncə qəbul olunmuş yolların əleyhinə gedir, alternativ yolları axtarırlar. Yəni ki, əgər konvergent düşüncə ənənəvi yolları qəbul edirdisə, artıq divergent düşüncə ənənəvi yolu qəbul etmir və hər hansı bir problemi həll etmək üçün yeni yollar axtarır. Divergent düşüncələr əlavə fikirlər tapmaqda yaxşıdırlar, problemi tez həll etməkdə çətinlik çəkirlər. Konvergent təfəkkür əgər bir ənənəvi yolu qəbul edib, problemi rahatlıqla tez həll edirdisə, lakin divergent düşüncə həmin ənənəvi yolları qəbul etmir, ona görə çoxlu yollar müəyyən etdiyi üçün hansı yolu seçəcəyi də biraz çətinlik çəkirlər, ideya və fikir toplamaqla seçilirlər. Və əsl yaradıcı təfəkkürə malik olan insan, belə deyək də, problem həll etmədə bu
iki prosesi ayrı-ayrı qeydirlər. Yəni, birinci müxtəlif fikirlər toplayırlar, qarşılarına hər hansı bir problemlər çıxanda o problemi həll etmək üçün müxtəlif yollar axtarırlar. Daha sonra həmin yolları qiymətləndirərək ən münasib yolu seçirlər. Və digər, belə deyib, bu yaradıcı təfəkkürün digər xüsusiyyətlərindən biri fərziyyələri sınaqdan keçirmək, ənənəvi düşüncədən uzaqlaşmaq, yeni baxışlar, perspektivlər yaratmaq, negatif düşüncəni azaltmaq və riskli tədbirlər etmək. Daha doğrusu, tədbirli risklər etmək. Bunlar yaradıcı təfəkkürün xüsusiyyətləridir. Və yaradıcı təfəkkürdə hər hansı bir problemlər çıxan zaman o problemi həll edəndə 4 addım mövcuddur. Birinci, problemin nə olduğunu müəyyən etmək. İkincisi, plan hazırlamaq. Üçüncüsü, planı həyata keçirmək. Dördüncüsü isə nəticəni yoxlamaq. Bu, problem həll etmək üçün atılan addımlardır. Və test tapşırıqlarına baxaq. Deyir ki, Ennur film izləyərkən filmin baş qəhrəmanlarının etdiyi hərəkətlərə öz münasibətini bildirdi. Verilmiş situasiyada taksonomiyasının səviyyəsini və təfəkkürün növünü müəyyən edin. Gördüyümüz kimi, Ennur film izləyir və filmdə baş qəhrəmanın hərəkətlərinə münasibət bildirir. Əgər Ennur baş qəhrəmanın hərəkətlərinə münasibət bildirirsə, deməli, artıq burada tənqidi təfəkkür mövcuddur. Münasibət bildirmək əlbəttə ki, dəyərləndirməklə bağlıdır, tənqidlə bağlıdır. Ona görə də Bloom taksonomiyasının dəyərləndirmə səviyyəsinə təfəkkür kimi isə tənqidi təfəkkürə aid olacaqdır. Düzgün cavab C bəndi. Dəyərləndirmə, tənqidi təfəkkür. İkinci sualımıza baxaq. Aşağıdakılardan hansı tənqidi düşüncəyə sahib insana aid deyil? İdeyalar və fikirlər arasındakı məntiqi əlaqəni anlayır. Tamamilə doğrudur. B bəndi. Kifayət qədər sübutu olmadıqda mühakimə aparmır. Əlbəttə, bu cür insanların sübutu olmayanda müzakirələrə qoşulmur. Hər hansı bir müzakirələrə qoşulan zaman çoxlu sübutlar faktlar axtarırlar. Ona görə B bəndi düzgün cavabdır. C bəndi. Öz fikrinin yanlış ola biləcəyini qəbul edir. Bəli, yəni o qəbul edir ki, mənim də fikrim məsələn yanlış ola bilər. D bəndi qazanmağın haqlı olmaqdan daha üstün olduğu anlayır. Xeyr, tamamilə əksinə tənqid təfəkkürlə malik olan insanlar haqlı olmağı həmişə üstün tuturlar. Yəni öz fikirləri yanlış olduqda həmin fikrin yanlış olduğunu qəbul edirlər, haqlı tərəfin belə deyək düzgün olduğunu qəbul edirlər. Yəni haqlı olmağın qazanmaqdan üstün olduğunu bilirlər. Amma qazanmağın haqlı olmaqdan üstün olduğunu anlayırlar. Bu, tamamilə yanlış cavabdır. Y bəndi, digər insanların fikrinə diqqətli qulaşırlar. Bu da doğrudur. Bizə yanlış olanı soruşurdu, aid olmayanı soruşurdu. Ona görə düzgün cavab olacaq D bəndi. Üçüncü suala baxırıq. Müəllim şagirdlərə şəhərdə tıxac problemini həll etmək üçün yollar düşünməyi tapşırdı. Şagirdlər bu problemi həll etmək üçün hansı addımların atılmasını müəyyənləşdirdilər? Verilmiş situasiya taksonomiyana və təfəkkürün hansı növünə aiddir? Verilmiş situasiya. Bəli. Deməli, gördüyümüz kimi müəllim şagirdlərə hər hansı bir açıq tipli tapşırıq verir və şəhərdə problemi həll etmək üçün, tıxac problemini həll etmək üçün hansı addımlar atmaq lazımdır onu soruşur. Əlbəttə ki, bu problemi həll etmək üçün müəyyən yollar var və şagirdlərin hər biri bu problemi həll etmək üçün öz fikrini, öz düşüncəsini deyəcəklər, yəni yeni bir ideyalar, yeni bir fikirlər yaradacaqlar. Ona görə də bu tapşırıq şagirdlərdə yaradıcı təfəkkürün inkişaf etməyə yönəlmişdir. Bloom taksonomiyasını yaratmaq səviyyəsinə, təfəkkürün isə yaradıcı təfəkkür növünə aiddir. Düzgün cavab C bəndi. Yaratmaq, yaradıcı təfəkkür. Dördüncü suala baxırıq, konvergent düşüncəyə aid deyil. Biz bilirdik ki, konvergent düşüncə, yəni hər hansı bir problem qarşısına çıxan zaman ənənəvi yollara başvururdu, yeni yollar, yeni ideyalar formalaşdırmağa çalışmırdı. A bəndi, sualın bir düzgün cavabı, problemin bir mümkün həlli var, bu tamamilə doğrudur. Əlavə fikir tapmaqda yaxşıdırlar, xeyr, əlavə fikir tapmaqda divergent düşüncə yaxşı idi, ona görə B bəndi, aid olmayandır, bizim düzgün cavabımızdır. C bəndi, indiyə tək istifadə olunmuş yollar düzgün yollardır. Bəli, bu konvergent düşüncəyə aiddir. Tez nəticəyə gəlmək qabiliyyəti yüksək olur, tamamilə doğrudur. Bütün cavablar doğrudur. Xeyr.
Aid olmayanı soruşur. Olacaq düzgün cevap B bəndi. Əlavə fikir tapmaq da yaxşıdırlar. Bu, divergent düşüncəyə aiddir. Problem həll etmə zamanı atılan adımlara aid deyil. Problemə oxşar digər bir problemi müəyyən etmək. Xeyr, problem həll etmədə 4 addım var idi. Birinci, problemin nə olduğunu müəyyən etmək. İkinci, plan hazırlamaq. Üçüncü, planı həyata keçirmək. Dördüncü, nəticəni yoxlamaq. Dəyərli həmkarlar, bugünkü dərsimiz bura qədərdir. İnşallah növbəti dərsləri də YouTube kanalımıza yükləyəcəm və buna aid testləri də bu mövzuya aid testləri işləmək üçün Telegram kanalımıza da abunə ola bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. İnşallah növbəti dərslərdə görüşərik.